Salam əziz izləyicilər, mən Şəbnəm Fərmanlı, hər kəsin maraqla gözlədiyi cəbhədə baş verən son yenilikləri nəzərinizə çatdıracağım. Ordumuz düşmənə dərs verməyə davam etməkdədir. Belə ki, dünən cəbhənin Xocavənd istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun bölmələri düşmənin tank bölmələrini döyüş meydanından qaçmağa məcbur edib. Bölmələrimizin dəqiq atəş zərbələri ilə düşmənin bir neçə tankı döyüş heyəti ilə birlikdə məhv edilib. Xocavənd istiqamətində əlavə olaraq düşmənin 3 ədəd topu məhv edilib. Ordumuz düşmənə həddini bildirməyə davam edir. Noyabrın 3-ü gün ərzində və 4-ünə keçən gecə Ermənistan silahlı qüvvələri müxtəlif istiqamətlərdə ordumuzun yerləşdiyi mövqələri və yaşayış məntəqələrimizi müxtəlif atıcı silahlar, top və min atanlardan atəşə tutub. Döyüş əməliyyatları müxtəlif intensivliklə əsasən cəbhənin Tərtər, Ağdam, Xocavənd, Zəngilan və Qubadlı istiqamətlərində davam edib. Ordumuz düşməni şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edib. Sutka ərzində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 3 ədəd D-30 haubitsa topu, 1 ədəd Zastava M-55 zenit qorusu, 1 ədəd taktiki puası, 3 ədəd hərbi yük maşını məhv edilib və sıradan çıxarılıb. Bugün düşmən saat 1.08-dən 8.10-dək Ermənistanın Bed rayonu istiqamətindən Azərbaycanın Tovuz və Axtafa rayonlarında yerləşən hərbi bölmələrimizin mövqələrini ara sıra 8.05-dən başlayaraq Tərtər rayonunun Hüseynəli və Qaziyan kəndlərini, eləcə də Ağcabədi rayonunun Hacılar, Qaraxanlı və Boyat kəndlərini ara sıra artilleriya atəşindən tutub. Saat 10.00-dan başlayaraq isə Ağdam rayonunun kəndlərini intensiv artilleriya atəşlərindən tutub. Azərbaycan ordusu düşmənin atəş nöqtələrinə qarşı cavab tədbirləri görür. Düşmən hətta qadağan olunmuş fosforlu silahlardan da istifadə etməkdən çəkinmir. Son günlər erməni silahlıları Azərbaycana işğal olunmuş və cəbhə bölgəsində yerləşən ərazilərdə məqsədli şəkildə fosforlu silahlardan istifadə edirlər. Bu silahlarla ermənilər meşələrimizi yandırır və mülki obyektləri dağıdırlar. Anamanın əməliyyat meneceri Mədət Məmmədovun sözlərinə görə əraziyə 2 ədəd 122 mm-lik top mərmisi P4 markalı ağ fosfor mərmiləri atılıb. Həmin mərmilər Anamanın əməkdaşları tərəfindən zərərsizləşdirilib. Füzulidən geriyə yerlə yəksan olunmuş şəhər qalıb. Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyev Böyük Britaniyanın Reuters informasiya agentliyinə müsahibəsində deyib ki, Azərbaycan qoşunları Füzuliyə daxil olarkən bayraq sancmağa salamat bina tapa bilməyiblər, çünki salamat bina yox idi. SSRİ dövründən böyük bir şəhər olan Füzulidən geriyə yerlə yeksan edilmiş şəhər qalıb. Zəngilanda isə yeganə dağıdılmamış bina hərbi qulluqçuların uşaqları üçün nəzərdə tutulmuş məktəb binası idi. Reuters Ermənistanın Azərbaycanın dinç sakinlərinə qarşı törətdiyi cinayətlər barədə ətraflı məlumat verən baş prokuror həmçinin bölgədəki 700 tarixi bina və abidələrin əksəriyyətinin dağıdılması faktı ilə bağlı cinayət işi açıldığını qeyd edib. Bugün cəbhə ilə bağlı sizlərə ən son xəbərləri təqdim etdim. Hər kəsin cəbhədən xəbərlər gözlədiyini bilirik. Dəqiq və dolğun cəbhə xəbərlərindən vaxtında xəbər tutmaq üçün Press Club TV-yə abunə olmağı unutmayın. Hələlik!